Məni bir günlük prezident qoysaydılar, onda görərdiniz nələr edərdim. Etiraf edək ki, bu sözləri tez-tez eşidirik. Əslində isə tarixdə belə hadisələr baş verib. Müxtəlif səbəblərdən cəmi bir gün və ya uzağı bir ay hakimiyyətdə qala bilən liderlər olub. İndi sizə onlardan danışacağıq. ABŞ-ın 9-cu prezidenti William Harrisonun hakimiyyət illəri 32 gün çəkib. 1841-ci ildə prezident kimi andiçmə mərasimində çıxış edərkən yağış yağmağa və güclü külək əsməyə başlayıb. Lakin Harrison mərasimin davam etməsini tələb edib. Yeni seçilən prezident yağışın küləyin altında 2 saat nitq söylüyor. Bu, ABŞ prezidentlərin inaqurasiya çıxışları tarixində ən uzun müddətli çıxış kimi tarixə düşüb. Həmin gün, yəni martın 4-də 68 yaşlı Harrison xəstələnərək pnevmoniya və plevrit diaqnozu ilə xəstəxanaya yerləşdirilir. Bir aylıq uğursuz müalicədən sonra aprelin 4-də Harrison vəfat edib. William Harrison hakimiyyət başında vəfat edən ilk ABŞ prezidentidir. Paul Joseph'in bir günlük hakimiyyəti faciəvi sonluqla bitib. Belə ki, Adolf Hitler 1945-ci il aprelin 30-da intihar etdi. Onun vəsiyyətinə uyğun olaraq, Paul Goebbels Joseph Almaniyanın yeni lideri seçildi. Joseph Hitlerin ən yaxın silahdaşı və dostuydu. Nasist partiyasının həyatda qalan tək yüksək vəzifəli üzvü Joseph Almaniyanın kansleri kimi cəmi bir gün hakimiyyətdə qaldı. O, kansler seçildiyi günün səhəri intihar etdi. Joseph əvvəlcə 6 uşağını zəhərlədi, sonra həyat yoldaşını başından güllə ilə vuraraq öldürdü. Həmin silahla da intihar etdi. Vəsiyyətinə uyğun olaraq Paul Joseph'in meydi yandırıldı. Ölkəmizdə bir işsiz varsa, bir tikə çörəyə möhtacdırsa, başının üstündə damı yoxdursa, təhsil almayıbsa, ölkənin çiçəklənməsi, inkişafı ilə bağlı deyilən bütün sözlər saxtadır. Bu sözlər Braziliyada sadə vətəndaşlar arasından seçilən prezident Tancredo Neves aiddir. Mən prezident seçiləcəm və hətta Allah məni o kürsüdən uzaqlaşdıra bilməyəcək. Neves özünə çox əmin idi. O dediyi kimi seçkilərdə qalib gəldi və yanvarın 5-də prezident seçildi. Bununla da ölkədə 20 il davam etmiş hərbi diktaturaya son qoyuldu. Lakin prezidentlik dövrü Nevesin istədiyi kimi uzun müddətli olmadı. Andiçmə mərasiminə bir gün qalmış, martın 4-də Neves qarın boşluğunda yaranmış kəskin ağrılardan şikayətlənir və o xəstəxanaya yerləşdirilir. Aprelin 21-də isə dünyasını dəyişir. Carlos Luz Braziliya tarixinə ölkənin 19-cu prezidenti kimi düşüb, amma prezident kreslosunda oturmağa belə macal tapmayıb. 1955-ci ildə Braziliyada prezident seçkilərinə bir neçə gün qalmış, ölkə başçısı Juan Cafe Filho səhhətində yaranmış problemlərə görə istefa verdi. Həmin vaxt Deputatlar Palatasının sədri olan Carlos Luz prezidentin səlahiyyətlərini yerinə yetirməyə başlayır. Lakin 4 gün sonra ölkədə yeni prezident seçildi. Bununla da Carlos Luz cəmi 4 gün hakimiyyətdə qala bildi. Yeni Zelandiyanın baş naziri kimi cəmi 16 gün işləyən Francis Bell əslində bu vəzifədə çalışmaq istəməyib. Ölkənin baş naziri William Massey xəstələndi və qısa müddətdən sonra dünyasını dəyişdi. Mayın 14-də hökumət başçısının səlahiyyətləri Francis Bell-ə keçdi və o rəsmi şəkildə baş nazir oldu. Lakin siyasətçi partiyasının vəzifədə qalmaq təklifini rədd etdi və 1925-ci il mayın 30-da, yəni hakimiyyətinin 16-cı günündə istefa verdi. 2 dəfə müxtəlif illərdə baş nazirin müavini vəzifəsində çalışan Avstraliyanın 11-ci baş naziri Errol Page sadəcə 20 gün hökumətin başçısı olub. Hadisə belə baş verib. Hökumət başçısı Joseph Lyons qəfildən vəfat etdi.
Nəticədə Errol Page müvəqqəti baş nazir təyin edildi. Vəzifənin 19-cu günündə Robert Menzies yeni lider seçildi. Lakin Errol Page yeni baş nazirdən narazı idi və hökuməti təhvil vermək istəmədi. Nəticədə Errol Page-in partiyasından ona qarşı çıxanlar oldu və sayları sürətlə artdı. 20 günlük lider partiyasında baş qaldıran etirazlar nəticəsində vəzifədən uzaqlaşmağa məcbur oldu. İkinci Dünya Müharibəsindən sonra Kanadanın ilk və bugünədək yeganə qadın baş naziridir. Siyasi karyerası ərzində 4 müxtəlif nazirliyə rəhbərliyə edib. Həmçinin Kanadanın ilk qadın ədliyə naziri, baş prokuror və müdafiə naziri olub. 1993-cü ilin fevralında baş nazir Brian Mulroney siyasətdən ayrıldığını elan etdi və iyunun 25-də səlahiyyətlərini buraxacağını bildirdi. Kim Campbell Progressiv Mühafizəkarlar Partiyasının rəhbərliyi uğrunda keçirilən seçkilərdə iştirak etdi və qalib gəldi. Campbell 25 iyunda Kanadanın baş naziri vəzifəsinə təyin edildi. Lakin Campbell baş nazir kimi parlamentə heç vaxt gedə bilmədi. Çünki onun hakimiyyət illəri yay tətilinə düşmüşdü. 1993-cü ilin payız seçkilərində Campbell məğlub oldu və onun hakimiyyəti noyabrın 4-ünə qədər davam etdi.